Ben gelmiş ya kardeş. Yollarda bilirsin, soğudurum vardır. Yani bir təhər de olsa tortu getirmişik kaka. Sen bu dağın başında, bu müharibə şəraitində gəlib ad gününü təbrik eləməyəm. Kardeş, sağanı. Happy birthday, Turuncu. Sağanı. Uzaq yoxdur. Bugün Pəhərin kardeşi 27 yaşında. Uzaq gününü, Təpədə, Sıqovşan. Sıqovşan dağın başında geydir. Sarı, kap sarı. Hayır sen yedin yattın da ne? Happy birthday to you, happy birthday to you, happy birthday, happy birthday, happy birthday to you. Allah Allah. Qədəm mübarək olsun. 100 yaşasınlar hər ikisi. Analatalı böyüsünlər. Ən xoş günləri görsünlər. İkilik kəsin bunu. Sən də əlbizat komandına bilirdi. Abiden kişinin az gün olur, tort kesmemişti dedi. Happy birthday. Tamam, happy birthday to you. Happy birthday to you. Bu da buradaydı, baba bu maşenlik de buradaydı. Baba baba bu. Sen çaldın, ne kadar yine sen çaldın. Zadi müəllimin bu nəm ad günüdür. Adam 10 gün bundan qabaqdan belə deyir ki, Şaki, 55 Serkalni. Bir gün mənə qanad verdiniz. Siz mənə qanadə cavanlığa qaytardınız. Allah sizi hamınızı sağ salamat bu döyüşlərdən çıxartsın. Analar sevinsin. Biz tezə tarix yazan əskərləri gəlirik, gözləyiriz. Hamınızı öpürəm, çox sağ olun.